sola sıxılan şudur. Biraz yoldan çəkilək kənara bəstələşir. Yolu açın. Aç yolu. Sən sür. Vətən sağ ol. Açın anı. Sən baxçıyasın. Burada yer var, o gəlməyir. Sən sür aşağı. Sən yox, sən aşağı sür, o bura. Qulağını boşalt. Qulağını boşalt. Qulağını boşalt. Qulağını boşalt. Təkinlər də. Ye, tamam qabağa. Təkinlər. Sən nəmə. Sən qabağa ver. Olmasınlar. Yaxşıdır. Kanala durun, uşaqlar. Kanala durun, mülkü vətəndaşlar kanala dursun. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. لم يتخذ صاحبة ولا ولدا وأشهد أن
Koş geç. Siz konkret bir mevki tut. Gel. Siz aralanın bir an. Yakına gelmiyor. Aralaşın. Bismillahirrahmanirrahim. اتبعون لا يصعلكم أجرا وهم مهتدون وما لي لا أعبد الذي سلامات محمد آل محمد bu cemiyetimizin yığılmalığına sebepkar şehidimizdir, ruhuna selam olsun. Allah Allah. Definde iştirak eden ne noy zahmet çekenlerimiz var, dünyadan küsenler ruhlarını salava açın. Bu da senden temenni ediyoruz. Bu şehidimizin ruhun bizden razı karar verir. Amin. Onların çektiği zahmeti beraber de bakayır ile. Amin. Düşmanlarımızı zelil ile. Amin. Kudaya milletimizin birliğini sen hifz ile. Amin. Cemil şehitlerimize gani garik rahmet ile. Amin. Kudaya birliği ve hatır askeri hizmette olan balaları korun. Amin. Yaralarımıza şifa ver. Amin. Bitkinlerimiz zahire gelsin. Amin. Esirlerimiz azad olsun. Amin. Allah Teala milletimizin dostluğuyla dostluk düşmeniyle düşmenlik eylesin. Amin. Hadi bile celalına.
Dünyada tek kalmış milletimize Allah Teala özü sökenecek olsun. Amin. Ve milletimizin gayretini çekeni bir gayret eline vermesin. Amin. Allah size razı olsun. Amin. İnşallah Teala başçı buradadır, yoldaş buradadır. Öz sözünü desin, Allah ondan razı olsun. Buyurun. Allah sabrı versin. Amin. Bilirsiniz, bir gün yaranan, bir gün de bu dünyanı terk edeyiz. Ancak bir var şerefle terk edemek, bir de var yaşayırıq da. 20 yaşlı bizim bu zaman balamız, 20 illik ömrüyle ebedi size de özüne de ad kazandı. Allah bütün şehitlerimizi rahmet edin. Amin. Cenab-ı Prezidentin tapşırığıyla ellerinden ne geldi həkimlerin, ne bacardılar bu balamız için elədiler. Ancak Allah'ın yazısını ne bende yazabilmir, ne de bende bozabilmir. Ancak bugün bizim bu balamız bir ailenin balası bütün Türk dünyasının balasına çevirdi. Bütün Türk dünyasının övladı oldu. O öz şehitliği adıyla bizlere kâmetimizi düz tutmağı verdi. Neçə illər hamı bilir ki 30 ilə yaxın müddətdə davurları harda görürdük başımız aşağı saldı. Bu şəhidlərimizin qanı hesabına, bizim o qazilərimizin canı hesabına biz bu günləri hara geçsək artıq qamətimizi düz tutacaq. 300, son 300 ildə ilk dəfə olaraq Ali Başkomandan Cənab Prezidentin rəhbərliyi altında rəşadətli bizim Azərbaycan ordusunun fədakarlığı ilə bizim torpaqlar geri qayıtdı. 4. korpusun komandirinin mavini Həmidov, Polkovnik Həmidov burada iştirak edir. O da öz sözlərini deyəcək və özü ilə bərabər də 26 əskər buradadır. Onlar da gəlib öz əskər qardaşlarını son mənzilə yola salırlar. Nə deyək? Allah yine de size sabır versin. Amin. Allah'ın o kadar ağla gelir gelmez belaları var. Ondan hamı bir haberdir. O kadar insanlar bugün Azerbaycanlılar yol kazasında veya her hansı bir təsadüf nəticəsində övladları bu dünyanı tərk edənlərin hamısının ürəyindən bir istəkisi kaş balamız şəhid olaydı. Belə ucuz qurban olmayaydı. Bizim hamımız, bütün Sabirabadlılar fəxr edir. Bizim şəhidlərimizin adıyla, ucalığıyla. Allah yenə də sizə, evinizdəkilərə, yaxınlarınıza səbr versin və biləsiniz ki, bütün insanlar, tanıyanlar, tanımayanlar sizin dərdinizə şərikdir. Yenə də Allah rəhmət eləsin. Cənab Polkovnikin də sözləri var, buyursun. Mən bir dənə arzunu həmişə eləyirəm, eləyəcəm də inşallah, inşallah bu Cənab Polkovnikin sizə təqdim elədiyi bu bayraq İnşallah, inşallah Xan kəndində açılsın. Amin. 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 İnşallah elə də olacaq. Amin. Cənab başçı, hörmətli Sabirabadlılar, əziz Qaralı kənd sakinləri, bugün dərin üzünlə döyüşçümüz zamini son mənzilə yola saldı. Döyüşçümüz zamin 27 aprel 2001-ci ildə məhz bu kənddə anadan olub və 27 aprel 2019-cu ildə də hərbi xidmətə yola salınıb. Xidmət etdiyi müddət ərzində həmən insanlı, bacarıqlı və öz üzərində çalışan bir əsgər kimi xidmət edirdi. Xidmət etdiyi hərbi hissədə böyük hörmətə malik idi. Bildiyiniz kimi 2020-ci il 27 sentyabrında düşmənin təxribatının, onun hücumlarının nəhayət işğalda olan torpaqlarımızın geri qaytarılması uğrunda Cənab Prezident Sağlıq Olan Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi ilə dəmir yumruq əməliyyatı altında başlanılan əks hücum əməliyyatı nəticəsində bugün biz işğalda olan torpaqlarımızı tam geri qaytardıq. Məhz bu vətən müharibəsində zamin döyüşçümüzlə su qovuşan istiqamətində döyüşlərə atıldı. Onun iştirakı ilə keçirilən həmin əməliyyatlarda su qovuşan
3 oktyabrda düşməndən azad olundu və üç rəngli ayrı ulduzlu dövlət bayrağımızı məhz Suqovşan yaşayış məntəqəsinin uca bir zirvəsində dalğalandırdı. Sonrakı əməliyyatlar nəticəsində oktyabrın 10-da zamin döyüşçümüz, şəhidimiz yaralandı və Cənab Başçının qeyd etdiyi kimi rəhbərliyin nəzarəti ilə onun sağalması üçün əlimizdən gələni etdik. Amma bunu nəsə bacarmadıq. Yaxud belə desək ki, qismət belə imiş. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərə rəhmət eləsin. Biz bu müharibə ilə düşmənə bir xalq olaraq özümüzün nəyə qadir olduğunu göstərdik. Nəinki düşmənə, bütün dünya sübut etdi ki, Azərbaycan xalqı nəyə qadirdir. Biz bundan sonra da alnı açıq, fəxirlə, qürurla yaşamaq haqqımız var. Zamin döyüşçümüzün gətirərkən üzərindəki sancılmış, üç rəngli ayrı ulduzlu dövlət bayrağımızı icazənizlə atası Qardaş kişiyə təqdim edim, xatirə olaraq. Buyurun. Allah rəhmət eləsin. Şəhsin Demir Lubunlu, yəni İlham Əliyev cənabları. Allah bütün şəhidlərə qəni-qəni rəhmət eləsin. Mənim körfə balam da onların içində. Amin. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, Zamin Balakişev düz 140 gün komada qaldı, ölümlə mübarizə apardı və bu mübarizədə şəhid zirvəsinə, şəhidlik məqamına yüksəldi. Nəzərinizə çatdırım ki, Zamin Balakişev Türkiyədə təhsil alarkən təhsilini donduraraq Azərbaycan torpaqlarının, Azərbaycan Respublikasının sərhədlərinin bərpa olunması üçün döyüşlərə atıldı və aldığı güllə yarası ilə əvvəlcə Gəncədə, daha sonra isə Bakıda hospitalda müalicə olundu. Prezident İlham Əliyevin nəzarəti altında olduğu Qarabat rayonu Qaralar kəndində torpağa tapşırıldı. İzlədiyinizə görə paylaşın, Allah millətimizi qorusun, millətimizi qoruyan balaları qorusun. Azərbaycan torpaqlarının qorunması uğrunda, Dağlıq Qarabağın, necə də Qarabağın azadlığı uğrunda döyüşən, can alıb, can verən igidlərimizin dəfn mərasimini bir... Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Biz də millətlarımızı bildiririk. Cənab Adi Başkomandanın tapşırığı ilə zaminin hətta Türkiyə aparılması məsələsi gündəmdə idi. Sadəcə vəziyyətin dəyişməsi ilə bağlı artıq həkimlər buna imkan verilədilər, icazə verilədilər, hapsi mümkün deyil. Və bütün 148 gün onun intensiv müalicədə olduğu bütün dövrdə gecə-gündüz bütün tibbi personal, həkim, tibb bacıları, hamısı onun saçını sığalıb. Allah rəhmət eləsin. Allah səbri versin. Amin. Allah səbri versin. Dövlət səni hər zaman qalanları qorusun. Allah şəhidlərimizə hamısına rəhmət eləsin. Xəstələrinə də şifa versin. Amin. Allah təala o mənaya görə lazımdır ki, bu elimizin oğludur. Kəsə filan kəsin oğlu deyil. Elimizin, obamızın oğludur. Niyə görə? Çünki vətənimizin mühafizəsi, müdafiəsi, namusumuzun, qeyrətimizin mühafizəsi, müdafiəsi yolunda şəhid olur. Deməli, o hamımızdan ötürə əzizdir. Allah cümləmizə səbr versin. Rəhmən Laqərə Əl-Fat. Allah rəhmət eləsin. Ay cəmaat, hamısı halal eləyir. Nəyi, o halal eləsin. Allah səbri versin, Allah rəhmət eləsin.